اللهم صل على محمد وزد وبارك على آل محمد صل على محمد وآل محمد صل على محمد. بسم الله الرحمن الرحيم. الحمد لله حمدا كبيرا وأشكره كثيرا وسبحان الله بكرة وأصيلا والصلاة والسلام على عباده الذين اصطفى ولا سيما محمد المصطفى وأهل بيته أعلام الهدى سيما حجة الله في أرضه وعين الله في خلقه طلعت تارك معراج ده تابان دي علی قاب قوسین özü de قدر و حیراندی علی سر و جان و تنی نینر او که عاشق دی سنه iki زیبا قشوا هر üçü قربandی Ali, bir rədifə düzülüb leşkəri kipriklər övün, bir rədifə düzülüb leşkəri kirpiklər övün, o rədifə yaraşan qafiyə Qurandı Ali, gərçə murəm, سیزا و بستیم، ای میر امم، سیزا و بسته اولام مور، سلیمان دی علی، نیاباز است مسون، یدی سمادن یرجیم، نیاباز است مسین، یدی سمادن یرجیم. Əlli ildür bu sınıq qəlbidə sultandı Əli. Əlli ildür bu sınıq qəlbidə sultandı Əli. Həzrəti Əmirul Müminin Əli əleyhissəlamin səadətli və mübarək Viladəti münasibəti ilə bütün İslam ümmətini təbrik edirəm. Əmirul müminini tabeli gedən insanları, Əhl-i Beyt sevər möminləri, Hörmətli dostlarım, qardaşlarım, bacılarım, hamısını təbrik edirəm və bu əzəmətli gecədə və bu şərafətli gecədə Allahdan bütün bəşəriyyətə xüsusilə İslam ümmətinə İzzət, əzəmət, istiqlal, şövkət, kəramət Allahdan diləyirəm və inşallah hamımıza Əli əleyhissəlamin o kəramətli Əli ilə bayramlıq kəramət etsin.
Müslümanlar iftihar edirlər ki, Əmirul müminin kimin insanı təbəiyyət edirlər, itaət edirlər, fəxr edir müsəlmanlara, onların təbəiyyət etdiyi insanın fəziləti Qur'an dolusu bizə deyilib. Baştan başa Qur'anın ayələri, Peyğəmbərimizin hikmətli kəlamları Əlinin barəsində, onun elmi haqqında, təqvası haqqında, ədaləti haqqında, şücaət və şərafəti barədə deyilən kəlamların hər birisi əgər bir ümmətin barəsində deyilsəydi, o ümmətə bəs eləyərdi. O ümməti izzətdə və şərafətdə doyurardı. O cümlələrin biri ki, Qur'an onun barəsində deyib və Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm onun barəsində deyib. Qur'an doludur Əlinin fəzaili ilə, fəzilətləri ilə, nəti ilə, vəsfi ilə, mənqəbəti ilə. Tarixə baxın, hədislərə baxın, Əlinin dostlarına baxın, Əlinin düşmənlərinə baxın. Dostlarının kəlamlarında, düşmənlərin kəlamlarında Əlinin fəziləti göz qabağındadır. Görsənir, axtarmaq istəməz. Aç gözüyü, hara baxsın Əlinin fəzilətidir. Hətta düşmənlərin dilində. Hətta Əlini öldürənlərin, şəhid eləyənlərin, onun əleyhinə qoşun çəkənlər və onun müharibiyə ürəyi istəmədən vadar eləyənlər hamısının dilində siz Əlinin fəzilətin görəcəksiniz. Bir nümunə mən əziz mümin dostlarıma ithaf edirəm bu gecənin bayramlığı, bu gecənin mövizəsi, bu gecənin dərsi bu neçə cümlə tarixdə bizim üçün bəs eləyər. Muaviyə əleyhilla'nə gəldi Mədiniyə, səfər eləyirdi, Məkkəyə gedirdi, Mədiniyə gəlirdi. Casuslar, şipyonlar, yaltaqlar gəldilər Muaviyənin ətrafında xəbər verdilər ona. Dedilər, Muaviyə, İbn Əbbas Mədinədə Quran təfsiri deyir. Muaviyə dedi, eybi yoxdur, qoy desin, onun ixtiyarı var təfsir deyə. Çünki o Peyğəmbərin məhzərində təfsiri öyrənib. İbn Əbbas müfəssirdir, təfsir ustadıdır.
Dediler Muaviye, zahirde tefsir deyir, ama batinde Ali'nin faziletinden danışır. Muaviye qadağa koymuştu Ali'nin tarifin. Dilin yerinden çıxadırdı, herkes Ali'ni tarif edirdi. Aksine mənbərlerde 40 il Ali'ni səbb eləyiblər, söğüş veriblər, itirsinlər, batırsınlar, güneşi bulut dalında gizlədirlər. Ona göre haber verdiler İbni Abbas, zahirde tefsir deyir. Ama iç tarafına bakanda görürsen Ali'ni tarif edir. Təəccüb etdi. Dedi, onda Kur'an'ın adıyla Ali'nin vilayetinden danışır. Kur'an'ın çətirinin altında Ali'den danışır. Gedin getirin bura. Getdiler, İbni Abbas'ı dəvət etdiler. Dediler, Muaviye seni istəyir. İbni Abbas geldi. Muaviye soruşdu ki, nə edirsən? İbn Abbas dedi, mən təfsir deyirəm, cəmata Quran öyrədirəm. Dedi, madam ki təfsir deyirsən, eybi yoxdur. Amma ixtiyarın yoxdur, Əlini tərif edəsən. İbn Abbas dedi ki, Muaviyə, onda qoy səndən bir sual soruşum. Bu rivayeti, bu hadisi eşitmisən Peygamberden ki Hazret buyurdu, Mən fəssərəl Qur'anə, Mən fəssərə fil Qur'anə birəyi, fəliyyətəbəvvə məqədəhu minəl-nar. Hər kəs Qur'anı öz fikriylə, rəyiylə təfsir eləsə, onun yeri cehennemdi. Eşitmisən bunu? Dedi, bəli, bu hadis mötəbərdi. Peygamberin kelamıdır. İbni Abbas dedi ki, Muaviye, yaxşı, onda əgər mən Quran təfsir eləyəndə gəldim çatdım Rəd surəsinin 7-ci ayəsinə, ki buyurur innema ente munzir ve li kulli kavmin had. Bu Allah'ın kelamıdır peygambere. Ki peygamber sen ümmetin munzirisen, yani ümmeti korkudursan cehennemin otundan, ve li kulli kavmin had ve her bir kavm içinde hidayet eden tayin etmişük biz. Dedim Muaviye, eğer ben bunu istesem tefsir eliyem, ben mecburam diyem ki peygamber buyurdu, ümmetin munziri benim ve ümmetin hadisi ve hidayet edeni Ali. Bunu peygamber dedi demedi. İndi eğer istesem Ali'nin faziletinden danışmayayım ve eğer istemesem Ali'nin faziletin diyem, bu ayeni ne cür məna eləyim? Muaviye dedi, Kur'an'da ne çox ayet, o ayeni deme. Dedi, yaxşı. Muaviye, Maide 55.
اِنَّمَا وَلِيُّكُمُ اللّٰهُ وَرَسُولُهُ وَالَّذ۪ينَ آمَنُوا الَّذ۪ينَ يُقِيمُونَ الصَّلَاةَ وَيُؤْتُونَ الزَّكَاةَ وَهُمْ رَاكِعُونَ. Eğer bu ayet çattım, bunu nece mena eliyim ben? Ali'nin tarifi olmasın. Muaviye dedi, düzdi, ben de kabul ederim. Ki Allah buyurdu, sizin veli ve Mevlanız Allah ve Peygamber ve bir de o mümin ki rükuda üzücün Allah yolunda zekat verip, onlar sizin Mevlanızdılar. Düzdi. Bu rükuda zekat veren Ali'di. Ondan başkası yoktu. Ama Muaviye İbni Abbas bu ayeni deme. Kur'an'da aya kurtarıp keç o birisi ayelere. İbni Abbas dedi, yaxşı, eğer Ahzab 33 innema yuridullah li yuzhiba ankumur ricse ehlel beyt ve yutahhirakum tathira, ki Allah irade eliyipti siz ehli beyti bütün çirkinliklerden uzaklaştıra ve sizi tertemiz eliye, paç paçize ve tahir eliye. Eğer bu ayya yetiştim, bunu nece mena eliyim ki Ali'nin tarifi olmasın? Ali'den başka kimdi bu? Muaviye dedi ki, yaxşı, bu ayeni de okuma. Keç o birisine. İbni Abbas dedi, yaxşı, İnsan suresi evvelden ta 16-17'ye kadar ve yut'imun et-ta'am ala hubbihi miskinen ve yetimen ve esira. Nezrelediler, Hasan'ın hastalanmıştılar, 3 gün oruç tutsunlar. Her gece bir insan geldi, çörehlerin verdiler. Birinci gece iftar yemediler. İkinci gece iftarı istediler, yiyeler, kapıda öldü. Ben yetimem, verdiler ona. Üçüncü gece istediler, yiyeler, kapıda öldü. Ben esirem, verdiler. Ve bu ayet onların baresinde nazil oldu. Muaviye, eğer bu ayya yetiştim, deyim onlar kimdi? Ali'den başka. Eğer Ali'nin tarifini demek istemesem, onda bu ayeni nece mena eliyim? Muaviye dedi, yaxşı, ne çok Kur'an'da ayet, keç o birisilerdendi. İbni Abbas dedi, Ali İmran 60. فَقُلْ تَعَالَوْ نَدْعُوا أَبْنَاءَنَا وَأَبْنَاءَكُمْ وَنِسَاءَنَا وَنِسَاءَكُمْ وَأَنْفُسَنَا وَأَنْفُسَكُمْ ثُمَّ نَبْتَهِلْ فَنَجْعَلْ لَعْنَةَ اللّٰهِ عَلَى الْكَافِرِينَ. Peygamber Necran alimleriyle mübahiliye çıkanda dedikçe, siz de balalarınızı getirin, ben de balalarımı getireyim. Siz de hanımlarınızı getirin, ben de hanımları getireyim. Siz de özünüzü getirin, ben de özümü getireyim. Ondan sonra birbirimize lanet okuyak, azab isteyek. Gördüler Ali, balalar Hasan'ı getirip, hanımlar Zehra'nı getirip, o da demişti, siz de özünüzü getirin, ben de özümü getireyim, özüm de Ali'ni getirip.
Muaviye, yaxşı bu ayeni mən istesem təfsir eləyəm, onda deyim, enfusena kimdi, əbnaena kimdi, nisaena kimdi, necə təfsir eləyim bunu? Muaviye dedi, yaxşı, ayrı ayı oxu. Quranda bu ayeni çeç, başka ayelerden birini oxu. Dedi Muaviye, eğer Nebe suresini istesem oxuyam, amma yetesâlûne anin nebe'il azîm, onda bunu necə məna eliyim? Deyim, nebe nedi? Nebe'in mənası nedi? Hafız Muhammed ibn Mümin, ehli sünnet alimlerinden biridir. Deyir, Peygamber buyurdu, Nebe, yani Ali'nin vilayeti ve insan şergiden qərbə qədər her yerde ölse, eley ki qəbrə daxil oldu, qəbrdə Ali'nin vilayetinden soruşacaklar bu insandan. Melakeler gelecek, imamın soruşacak, vilayeti soruşacak. Elə ki, Siffin müharibəsində Ali meydana girdi, Muaviyenin qoşunundan da bir kişi silah bağlamışdı, üstündə Quranı da götürmüşdü, girdi meydana müharibə eləməyə. Bu ayeni oxuya oxuya girdi. Amma yetesâlûne anin nebe'il azîm. Kişi bu ayeni oxuya oxuya Ali'nin zənginə gəlib. Ali'ni yıxmağa gəlib. Ali baxdı kişiyə. Dedi, ətə'rifu en nebe'el azîm? Nebe'i azim bilirsən nədir? Allazihum fihi muhtelifun, ki siz onda ihtilaf eliyipsiz, Kur'an deyir, dedi yok bilmirəm. Hazret buyurdu, ana vallah en nebeul azim allazi fihi ihtilaftum ve ala vilayetihi tenazatum ve an vilayeti rec'atum ba'dama qabiltum. Andolsun Allah'a, nebe-i azim mənəm ki onda ihtilaf elədiniz ve onun vilayeti üstünde müharibələr apardınız ve onun vilayetinden qayıtdınız, getdiniz. Qiyamətin günündə sizden beni soruşacaklar. Muaviye, onda deyim, nebe-i azim kimdi? Muaviye baxdı, dedi ki, yaxşı, başka ayı oxu. Dedi Muaviye, eğer Ali İmran 103. ayeni istesem deyem, ve'tesimu bihablillahi cemi'an ve la teferrequ, yapışın Allah'ın ipinden, dağılmayın, səpələnməyin, ihtilaf eləməyin, deyim bu ayet kimdi? Muaviye dedi, düzdi Hablullah Ali aleyhisselamdi. Amma İbni Abbas başka ayet oxu. İbni Abbas dedi, Muaviye, eğer Maide 67'ye yetiştim, ya eyyuhar Resul belliğ ma unzile ileyke min Rabbik, onda deyim ki, kimin barasında bu ayet nazil olub? Ali'den başka. Muaviye dedi, başka ayı oxu. Dedim Muaviye, eğer oxusam el-yevm ekmeltu lekum dinekum ve etmemtu aleykum nimeti ve razıytu lekumul islama dinen, ki Kur'an'da bugün size Ali'ni peygamber təqdim eləyəndən sonra bu ayet geldi ki, bugün sizin dininiz mükemmelleşdi ve nimetim size tamam oldu. Muaviye, bu ayeni necə məna eləyim ki, Ali orada tərif olmasın? Hey, bu dedi, o dedi, başka ayet oxuyur.
Bu ayəni gətirdi, o dedi başqa ayə oxu. Mən də keçirəm. Ondan sonra İbni Əbbas dedi ki, Muaviyə Quranın harasından oxuyum, sən mənə de ki, orada Əlinin tərifi olmasın. Sən mənə de. Dedi İbni Əbbas, Zilzal suresini oxu. Bismillahirrahmanirrahim. İza zulzilatil ardu zilzalaha. Ve ahrecetil ardu afqalaha. Ve qalel insanu malaha. Bu ayelerden oxu. Kıyametin barisinde de. İbni Abbas baktı. Dedi Muaviye. Peygamber dünyasını değişenden sonra bir gün Medine'de zelzel oldu. Yer titredi. Hamı töküldü bayra. Hamı töküldü küçelere. Zelzele olur. Evlerden cemaat tökülüp küçelere. Gördüler Ali gelir. Ali gelende yer zelzele eliyirdi. Möhkem titriyirdi. Ali aleyhisselam baktı cemaata. Bu ayeni Ali orada oxudu. İza zulzilatil ardu zilzalaha. Bu ayeni oxudu. Ondan sonra ayağın yere möhkem vurdu. Dedi yer Ali sana emreliyir sakit ol. Muaviye o günden ki Ali bu sureni yere oxudu ve emreledi sakit ol. Medine zelzele görmeyip. İndiye kadar o günden bugüne kadar Medine'de zelzele görsenmeyip. Muaviye baktı, dedi mene bak. Ali'nin faziletlerinin karşısını alıram. Kur'an baştan başa Ali'nin tarifidir. Kur'an baştan başa Ali'nin naatidir, tavsifidir. Eğer istesem Ali'nin tarifinin qabağını alam, onda gerek Kur'an'ı da yığışdıram. Onda gerek Kur'an'ın da tefsirini yığıştıram. Onun karşısını alam. Avlem hemeci serabu abest Ali. Xarend heme golu gulabest Ali. Adem zitrab yaft xilqet. İnest ecab ke bu Turab est Ali, perverdigar alem, belə bir şəxsiyyəti bizə imam, rəhbər, hüccət mərhəmət eləyib. Nə gözəl hüccət verib bizə perverdigar alem, nə ləyaqətdə rəhbər verib bizə, amma üzr istirəm bu sözə, nə ləyaqətsiz insanıq biz, ki Ali'ni bırakırıq, başkalarının arkasına düşürük. Ali kimin şəxsiyyəti boşlamışıq, gedib gözümüz şərqidə, qərbidə iti qurdu gəzir. Qiyamətin günündə bu fəziləti qoysalar bizim qabağımıza, qələmi versələr desələr, özün özüə nömrə ver, qiymət ver, onda biz Allah'a nə deyərik? Pərvərdigara bu gecənin şərafətinə, bu gecənin əzəmətinə, bərəkətinə, bütün insanları, ürəklərin Ali məhəbbəti ilə doldur. Pərvərdigara Ali ilə tanış elə insanları və qoy sənin yolui, sənin kəlamui, sənin məqsədui, Ali'nin dilinden alaq ve öğrenek. Pərvərdigara, her kəsin her hacəti var. Əmirul müminin Ali'nin beraberde bir xeyr elə. Pərvərdigara, gənclər, cavanlar, özümüz istədiyin yola, düzgün yola hidayet elə.
ölenlerimize rahmet eyle. Perverdigara onları ki söz vermişük onları dua eyleyek. Onları ki bizi dua eylirler hamısını kabul eyle. Aqibətimizi xətmi bixeyr elə, pərvərdigara, qəbrimizin əvəl gecəsi nur-i vilayəti əmirul müminindən ayrı salma, imam-ı zamanımızın zuhurində təcil elə, bi haqqi Muhammedin və alihi tahirin və bil fatihəti məəs-sələvat. Allahümme salli ala Muhammed və ali Muhammed.